Qədəbəyin Zəhmət kəndində təəssüf hissi ilə qeyd edək ki, qəza qeydə alınıb. Ford markalı minik maşını ilə Nazlıfan markalı avtomobil toqquşub. Qəza zamanı 2 nəfər xəsarət alaraq xəstəxanaya yerləşdiriliblər. Hazırda onların vəziyyətinin kafi olduğu bildirilir. Hadisə yerinə dövlət yol polisi əməkdaşları cəlb olunublar və faktla bağlı əlbəttə ki, araşdırmalar davam etdirilir.